Aid dövlət qurumlarının nümayəndələri hərbi xidmətdən yeni təxris olunanlarla görüşüblər. Məqsəd onların məşğulluğuna köməklik göstərməkdir. Naxçıvan Muxtar Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Naxçıvan Şəhər İdarəsində keçirilən tədbirdə idarənin rəisi Mayor Anar Agilov belə görüşlərin əsas mahiyyəti haqqında hərbi xidmətdən yeni tərxiz olunan gənclərə məlumat verib. Bildirilib ki, 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrasına uyğun olaraq hərbi xidmətdən yeni tərxiz olunanların məşğulluqlarının təmin olunması və sosial müdafiəsinin gücləndirilməsi diqqət mərkəzində saxlanılır. Naxçıvan Şəhər Məşğulluq Mərkəzinin direktoru Elmar Eyvazov qeyd edib ki, hərbi xidmətdən yeni tərxiz olunan gənclər vakant iş yerlərinə göndərilməsi, müvafiq peşə və ixtisaslara yiyələnməsi məqsədilə məlumatlandırılırlar. Tədbirdə o da vurğulanıb ki, onlar peşə hazırlığı kurslarına və haqqı ödənilən ictimai işlərə cəlb olunur, sosial rifahları yaxşılaşdırılır, eyni zamanda özünü məşğulluqlara təmin edilir. Gəncləri maraqlandıran suallara da aydınlıq gətirilib. Sonra tərxiz olunanlar peşə və ixtisaslar barədə yaradılan məlumat güşəsi ilə tanış olub. Çox yararlı oldu bu görüş bizim üçün. Mən öz adımdan və təxris olan gənclər adından bu işdə əmək keçən hər kəsə təşəkkürlərimi bildirirəm. Özümə peşə seçmişəm elektrik işləri üzrə. Peşə seçmişəm, başvurdum, adımı yazdırdım. Qeyd edək ki, Culfa rayonunda da hərbi xidmətdən yeni tərxis olunanlarla görüş keçirilib. Ərhan Novruzov, Mahmud Hüseynov, Rəşad Hüseynov xəbərlər.